Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiya'i vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh. Eşhedü enne Muhammeden abduhu ve resuluhu. Rabbi şirah li sadri ve yassir li emri ve ahlul uqdeten min lisani yafqahu kavli amma ba'd. Aziz kardeşler, Allah subhanahu ve teala'ya hem seneler olsun ki özünü zikr etmeye müvaffak edip bugünleri bizi bir araya topluyordu. Hakikaten de bu Allah'tan müvaffak olan kulları için zikr meclisinde iştirak etmek, Allah zikr olma mecliste iştirak etmek hakikaten de Allah'tan büyük bir nimettir. Bu zikr məclisi, elm məclisi müvəffəq olan üçün Allahdan elə müvəffəq eləyən də Allahdır. Yəni, böyük bir neymətdir. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem səhih hədisdə belə buyurur. Mən yuridillahu bihi xayran yufəqqihu fiddin. Allah kimə xeyir diliyərsə, kimə xeyir istəsə, onu öz dinində fəqihlərdən eləyər. Dinini yani ona öyrədər. Deməli Allah kimə xeyir istəyirsə də onu zikr məclisinə, özü anılan, zikr olunan məclisdə iştirak etmə müvəffəq eləyir. O məclisə gəlir, iştirak eləyəndə nə eləyir? Allahı xatırlayır. Onun dinini öyrənir, İslamı öyrənir, fəqih olur. Evdə oturmaqla, yəni internetdə dolaşmaqla bu hasil olmur. Bu zikr məclislərində, özdə birbaşa olan zikr məclislərində hasil olur bu xeyir, bu bərəkət. Bir neçə ilə bu mövzuda bir neçə dənə hədis zikr eləmək istəyirəm Allahın izni ilə. Ola bilsin ki, bu hədisləri eşitməyibsiniz. Hədislərin birində Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, Allah'ın üzünü diləyərək bir yerə toplanan qövümə səmadan bir carçı car çəkərək deyər ki, o zikr məclisi, o toplanan Allah zikri üçün bir yerə Allah'ın üzünü diləyərək bir yerə toplanaraq Allah'ı zikr eləyən toplum üçün səmadan bir carçı car çəkərək deyər ki, qalxın, artıq sizin günahlarınız bağışlandı və günahlarınızla savablarla əvəz edildi. Savablara çevrildi. Yəni bu zikr məclisinin elm məclisinin fəzilətidir. Yəni insan gəlir, oturur məclisdə həm günahları bağışlanır, həmçinin də günahları savablara çevrilir. Savab olaraq yazılır. Bu bax budur zikr məclisinin fəziləti. Nə etmək lazımdır? Niyyəti düzəltmək və əzimli olmaq, himməli olub gəlir zikr məclisində iştirak etmək lazımdır. Səbirlə öyrənmək. Növbəti əzəmətli hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və sallam buyurur ki, qiyamət günü Rəhmanın sağında insanlar olacaqdır. Onlar nə peyğəmbərdilər, nə də şəhidlərdir. Qiyamət günü Rəhmanın sağında insanlar olacaq. Onlar nə peyğəmbər, nə peyğəmbərlərdir, nə də şəhidlərdir. Üzlərindən nur saçacaq. Onlara baxanların gözləri qamaşacaq. Üzləri nurlu və kim ki onlara baxır, onların gözü qamaşır, baxa bilmir. Onların üzlərindən saçan nura görə. Və üstəgəl də Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, peyğəmbərlər və şəhidlər də onların tutduğu məqama və Allaha yaxınlıqlarına görə qibdə edəcəklər. Hədisin bu hissəsinə diqqət yetirək, davamını oxuyum. Deməli, peyğəmbərlər deyirlər, şəhidlər deyirlər. Yəni ki, başqa adamlardılarsa da deməli, onu hər kəs əldə eləyə bilər. Peyğəmbərlər bildik ki, 124 mindir. Allah istədiyini Peyğəmbər seçir, bu da sayı bəllidir.
şəhidlik məqamına da çox deyil adamlar nail ola bilmir o məqama. Yerində qaldı. Deməli peyğəmbərliyi də çıxdılar, peyğəmbərlər də, şəhidlər də çıxdılar. Deməli bu elə bir məqamdır ki, çox adam əldə eləyə bilər. Çətin əməl deyil. Əl çatmaz bir şey deyil. Yəni şəhidlik, peyğəmbərlik başqa məsələ. Şəhidlik olsaydı deyərdi ki, bəlkə də əl çatmazdı. Bəlkə də hansısa da devirdi, hansısa da məkanda olmasın. Amma bu elə bir əməldir. Hər məkanda, hər zamanda bu əl çatandır. Və çox yüngüldür, rahatdır. Və üstəgəldə qiyamət günü də peyğəmbərlər və şəhidlər o insanlara, o tutduğu məqama görə, Allaha yaxınlıqlarına görə onlara qiftə edəcəklər. Qiftə yəni təəccüb edirlər ki, görəsən, bunlar hansı əməl sahibdirlər, bunlar nə qədər əməl eləyiblər ki, Allaha bu qədər yaxındılar, o uca məqama layiq görülüblər, Allaha bu qədər yaxın olublar. Deyə bu zaman bir dənə bədəvi ərab sökənəhli halda oturmuşdu, durdu, dizi üstə durdu, dedi ki, ey Allahın Rəsulu, onlar kimdir bizə vəsf elə? Yəni biz də onlardan olaq. Başqa ləfzdə gəlir ki, o hansı əməldir ki, bizə vəsf elə, biz də o əməli yerinə yetirək. Yəni görür ki, deməli, əl çatandır, çətin bir şey deyil. Yəni, peyğəmbərlərə xas deyil, şəhidlərə xas deyil. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, onlar o şəxslərdir ki, Allaha zikr etmək üçün bir yerə toplanan şəxslərdir. Allaha zikr etmək üçün bir yerə toplanan insanlardır. Bir toplumdur, bir qövümdür. Deyir ki, onlar müxtəlif qəbilələrdən və fərqli yerlərdəndir. Yəni, belə deməsin, mənası da odur ki, yəni, Mədinədə yox, fərqi yoxdur, Mədinədə olsun, Azərbaycanda olsun, Türkiyədə olsun, hər hansı bir ölkədə olsun, yəni, ərəb də olmasın, milliyyətindən, tayfasından, ölkəsindən asılı olmayaraq, insanlar ki, bir yerə toplandılar, Allah zikr olundu orada, oradakı elm məclisi oldu, deməli, bu fəziləti əldə etdilər. Bu xeyri əldə elədilər. Yəni bu zikr məclisinin elm məclisinin fəzilətidir. Qiyamət günü Rəhmanın sağında olmaq, insanın üzündən nur saçması və ona baxanların gözünün qamaşması və üstəgəl də peyğəmbərlərin və şəhidlərin onlara qibdə etməsi. Deməli bu əməl o qədər Peyğəmbərlərin yanında o qədər yüksək, əzəmətli böyük bir əməldir ki, onlar bu əmələ qibdə edirlər. Peyğəmbərlər kimi insanlar Allaha yaxın olan ən xeyirli, ən fəzilətli insanlar bu əmələ, bu əməl sahibinə qibdə edirlər. Yəni belə olduğu halda müsəlman şəxs bu fəzilətli əməli heç əldən verərmi? Buna bicanə yanaşar mı, səhlənkarlıq edər mi buna? Əlbəttə ki, yox. Bu da necə hasil olur? Canlı formada elm məclisində iştirak etməklə olur. Canlı formada. Gəlir, oturursan, iştirak edirsən, bu fəziləti, bu xeyri əldə edirsən. Və davamlı. Çalışıq davamlı olmalısan. Üçüncü hədisdə, hədisdə belədir ki, Abdullah İbn Amr radiyallahu anhuma deyir ki, bir gün mən Allah Rəsulu sallallahu aleyhi ve selləmə dedim ki, ey Allahın Rəsulu, zikir məclislərinin qəniməti nədir? Zikir məclisinin qəniməti nədir? Səhabə bilmək istəyir ki, yəni mən bu zikir məclisinə gəlib gedirəm, elm məclisində iştirak edirəm, yəni burada mən nə əldə edirəm? Yəni, ahirət olaraq, yəni mənim burada əldə etdiyim nədir? Yəni, bu dünyada faydalanıram, dinimi öyrənirəm, halalı haramı,
əmri qadağanı, vacibləri, əhkamları öyrənirəm, tohidi öyrənirəm, imanı öyrənirəm. Yəni ki, mən ahirətdə bəs faydam nədir? Bu qəniməti nədir mən? Bu gəldim, oturdum bu zikir məclisində, bu zikir məclislərində iştirak elədim. Qənimət olaraq mən nədir bunun qəniməti? Nə əldə eləyirəm? Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, Ganimatu məcəlisu zikri əl-cənnə. Zikir məclislərinin qəniməti cənnətdir. Allahu akbar. Yəni sən bununla cənnət əldə eləyirsən. Zikir məclisində iştirak etməklə sən cənnəti əldə eləyirsən. Yəni hamımızın da istəyimiz bu deyilmi? Cənnəti əldə eləmək. Deməli, bu da zikir məclisi ilə əldə olunur. Və bu çətin də bir şey deyil, asandır. Sadəcə o müvəffəq olmaq lazımdır, ixlaslı olmaq lazımdır, çalışmaq lazımdır bunun üzərində. Tənbəllik, səhlənkarlıq etmək lazım deyil. İnsan dünyavi işlərində harada bir xeyir, bir işıq gələn tərəf varsa da, ipucu varsa da o tərəfə qaçır, həris olur, can yandırır. Dolanışını təmin etmək üçün, yaşayışını təmin etmək üçün. Amma ahirətində vəzən səhlənkar yanaşır. Amma cənnəti bax, necə asanlıqla əldə edir, etmək olur. Zikir məclislərində. Gəldin, oturdun, ixlaslı gəlmək lazımdır, oturduğunu diqqətlə oturan zaman dinləmək lazımdır. Faydalanmaq lazımdır, yəni ki, fikrim orada-burada olmasın, diqqətlə qulaq as, bazarsan, çalış, qeyd elə, qeydlər apar, yaz. Yəni, ən azından oturanda yəni, mürgüləmə, yatma, diqqətli ol, qulaq as, yəni əziyyət çəkib, zəhmət çəkib gəlirsənsə də bura, fikrim orada-burada olmasın. Yəni, bu həftədə bir dəfə olurmu, 5 gündə bir dəfə, 10 gündə bir dəfə olursa da, yəni, İşlərini təxirə sal, necə ki, dünyavi işlərin üçün başqa şeyləri təxirə salırsan, gedirsən onu, o xeyri, o faydanı əldə etmək üçün. Eləcənə də zikir məclisi üçün də bundan daha çox həris olmalısın. Çünki bunun qazancı cənnətdir. Əbədi olan cənnətdir, əbədi olan cənnət. Amma dünyada etdiyinlər hamısı fanidir, tükənəndir, xarab olandır. O cənnət yox, əbədidir. Bundan tamamlayaq, qardaşlar. Allah-u Teala'dan istəyirəm, Allah-u Teala bizi eşidib faydalanlardan etsin. Allah-u Teala'dan istəyirəm ki, Allah-u Teala bizi elmi olan həvəsimizi, himməmizi artırsın. Və Allah-u Teala'dan istəyirəm ki, Allah-u Teala bizdən tənbəlliyi, səhlənkarlığı qaldırsın. Allah-u Teala'dan istəyirəm ki, Allah-u Teala bizi imanda irəlilədikdən sonra geriləməkdən qorusun. Daha doğrusunu Allah bilir. Və sallallahu aleyhi nəbiyyina Muhammedin və alə alihi və ashabihi ecmain. Subhanakallahumma və bihamdik. Əşhadu an la ilahe illa ənt. Əstəğfiruka və ətubu iləyh.